Salam, hər vaxtınız xeyir olsun. Bugün dadalı, xırçıldılı badımcan salatı hazırlayıram. Dörd ədəd badımcandan istifadə edirəm. Badımcanın saplağını təmizləyib qabığını soyuram. Badımcanı 2-3 hissəyə nazildib 4 gün şəkildə doğrayırıq. Badımcanı doğradıqdan sonra qaba əlavə edirik. Üzərinə 2 xörək qaşığı qarğıdal nişastası əlavə edib qarışdırırıq. Badımcanın hər tərəfi nişastayla örtülsün. Öncədən isitdiyimiz bitki yağında badımcanı qızardırıq. Badımcanı qızartdıqdan sonra yağdan çıxardırıq. Üç ədəd dadlı qırmızı pomidoru da dilimlərə kəsirik. Pomidoru da qaba əlavə edirik. Daha sonra keşnişi də iri doğrayırıq. Keşnişi də badımcanın üzərinə əlavə edirik. Üzərinə yarım limon sıxırıq. 3 xörək qaşığı bitki yağı əlavə edib qarışdırırıq. Bu salata hazırlayıb servis edin. Badımcan qaldıqca xırçıltısı itir. Badımcan sevənlər bu salatı hazırlaya bilərlər. Xırçıltılı, dadlı, çox asan bir salatdır.